Hər vaxtınız xeyirli uğurlu olsun qızlar, necəsiniz? Hazırlaşıram çiçəyi məktəbə aparmağa və onların yeni botlarını göstərəcəm. Bu incinindir. Düşünürdük ki, sapışkıya ehtiyacı olmayacaq, çünki qış isti keçirdi. Amma neçə gündə eləsi yoxdursa, fikirləşdik ki, yenə də almaq lazımdır. Çiçəklərini hazırsan. Öyrənmişik arkadaşlarını. Angis deyə hazırdır. Birinci sınıfı Angis ki olar. Yəqin ki olar. Öyrənmişik ama da. Bəzi bazı uşaq ya biri Angisdir. Öyrədirlər ki biləsiniz de. Biraz tez geri gecikirik. Mən sən öyrətmişəm, təvəccü sənlik. Mənlik də ağlısı. Tez get, tez get. Davam istəyir, tez get. Bim, bim. Bim. Bim, bim.
kağıtları yeniden kitaplarımı qaytardım bura. Çünki o birisi şkafda uşaqlar kitablarımı yaman günə qoyublar. Güllərə aşırdıblar. Demək olar ki, kitablarımın hamısını torpaq ediblər. Nasıl o qədər pis olmuşdum, ürəyim ağrıdı kitablarıma bir şey olanda. Çox pis oldu, mənə təsir edir həqiqətən. Onun üçün dedim ki, ən yaxşısı bunları bura yerinə qaytarım ki, heç nə olmasın. Mən kitabları rus dilində oxuyuram. Bəzi kitablar var məndə Azərbaycan dilində. İlk Azərbaycan dilində oxuduğum kitab budur. İndi göstərəcəm. Canparəm. Çox qəşəng kitabdır. Bunu ilk dəfə Azərbaycana gələndə oxumuşdum. Onda hələ yaxşı Azərbaycan dilini bilmirdim. Amma dedim ki, adi dilində yazılıb deyə hər şey başa düşmək olar. Elə bir ki, WhatsApp statusdakı sözlər yazılıb. İçində də hələn belə bir zakladka gedir. Bu kitabı mən dayım qızından götürüb oxumuşdum. O qədər xoşuma gəlmişdi ki, 6 ildən sonra özümə sifariş edədim. İstədim ki, mənim kitab bibliotekamda bu kitabdan mütləq olsun. Çox xoşuma gəldi, çox təsirlidir. Və vərəqi də azdır. Bu rəcimizi. Tak. 101 dənə vərəqi var. Vərəqlər də çox keyfətlidir. Mənim sevdiyim kitablardan biri. Və bir dənə də Azərbaycan dilində kitabım var. Bunu mənə İlahə məsləhət etmişdi, onu danışmışdı. Çox xoşuma gəldi və bunu aldım. 14-cü adam Elxan Elatlı. Düzdür, hələn bunu oxumamışam. 3-cü vərəqdə qalmışam. Nəsə, getmədi. Çünki dediyim kimi elə yaxşı Azərbaycan dilini bilmirəm. Kitab dilin mənə biraz çətin gəldi. Onun üçün də dayandım. Həm də elə kitablar var ki, çox xoşuma gəlir. Başlayanda sadəcə onun üçün mənim nostalgiyam yoxdur. Elə olur ki, məsəl üçün, adi, sadə bir romantik kitab oxumaq istəyirsən ki, nəsə, sakitləşəsən də, o, amma biraz çətin kitab üçün vaxt lazımdır və sakitlik lazımdır. Uşaqlarla bir yerdə əlbəttə ki, çətin kitablara fikirlərin yayılır, bilmirsən, televizyon səsinə işləsən uşaqların, yoxsa ki, kitabı oxuyasın. Məsəl üçün, bu Jane Austen kitabı keçmişin kitabıdır və köhnə dildə yazılıb deyə bu kitab məndə həqiqətən çox getdi. Həm bu stildəki kitablar məni gözləyirlər. Amma belə kitablar, məsəl üçün, münasir kitablardır. Nə qədər qalın da olsa, məndə belə gedir. Və neçə aydır ki, mən kitab oxumamı dayanmışam. Heç həvəsim yoxdur. Çünki hansısa kitaba başladım oxumağa və nəsə xoşuma gəlmədi. Onunla da oxumaq həvəsim dayandı. Sonra da paltar ütürdüm, bir kino başladım baxmaq. Çox belə sakit kino idi. Mən demək olar ki, mənim tipajımda deyildi. Amma baxdıqca xoşuma gəldi və reylərdə yazdılar ki, bunun kitabı daha maraqlıdır. Və onun kitabını aldım. Portret Dorian Gray. Bəlkə də kimsə rus dilində oxuyanlar bunu bilir. Dedim, onda bundan alıb oxumalıyam. Aldım və dedim ki, neçənci vərəqdə qalmışam? 58-ci vərəqdə bir sadə oxumuşdum. Görün, çəkidə qoymuşdum. Çünki növbədə gözləyirdim və başladım oxumağa. Və indi isə də qızlar, davam etmək lazımdır oxumağa. Çünki kitab oxuyanda elə bil ki, başqa dünyaya girirsən və həyatına kitablar rəng qatır. Necə başlayırsan hansısa seriala baxma, biraz həyatında maraq olur. Və bunu mən davam edəcəm, qoyacam bura. Bolayısı yığım yerinə.
Ümumiyyətcə, hansı kitabdan mən başlamışam? Kitaba sevgim başlayıb. Bu kitabdır. Bunu mən məktəb vaxtlarında oxumuşdum. Başqa bir böyük kitabda idi və sonra Azərbaycana köçəndən sonra Rus Padroqam mənə hədiyə göndərirdi Rusiyadan və dedi ki, nə istəyirsən? Mən dedim ki, bu kitabı mənə tap, göndər. Və göndərdi. Çox sevirəm bu kitabı. Mənim sevdiklərimdən biridir. Köhnə kitab olsa da elə bir ki, müasir zamanlarda yazılıb. Belə. İki dənə kitabımı satmışam. Instagramda səhifə var. Orada məsəl üçün reklam edilir sənin kitabların və alıcılar tapılır. İkisini oxumuşdum və onlar mənim bibliotekamda lazım olmadılar. Ümumiyyətlə, hansı kitabdan xoşum gəlməyəcək, onu satacağım. Və ən sevdiyim kitabları qoyacağım. Bəzilərini oxumamışam. Prosto istəyirəm ki, istədiyim vaxtında kitab oxumaq istəsəm, məsəl üçün, fərqli janrda tapa bilim. Bunu da çəkin götürüb, bir dənə zaklatka qoymaq lazımdır. Uşaqlar mənim binamı nə günə qoyublar. Tak ona bir dənə uyğun zaklatka. Vay, belki de bunu qoyum. Right there on top of the moon, we could sit and do nothing. I wish we were both. Kızlar, mənim də vlogum çatır sonuna. Mən də gedirəm indi kitabdan məşğul olam. Harca bir 30 vərəq oxuyam. Çünki çoxdan da oxumuram, biraz çətin gedir. 30 vərəq mənə polunu bəsdir. Və əgər siz də vlogumu bəyəndinizsə, reylər yazmağı unutmayın, bəyənin. Onu da biləcəm ki, vlog sizin xoşunuza gəlir və tez-tez paylaşacağım. İnşallah yeni vloglarımda sizinlə birlikdə görüşərik. Çox sağ olun, gecəniz xeyirə qalsın.